الصلاة. نمازن قلما شكلي. الأصل أن المسلم يأتي بشروط الصلاة قبل أن يدخل في الصلاة. Əsl odur ki, müsəlman namaz qılmazdan öncə birinci namazın şərtlərini yerinə yetirsin. Nəam. Yustahab lahun yusalli ila sutra. Və müstəhəbdir ki, insan sutraya namaz qılsın. Nəam. Yaqif al-wuquf ar-rijlayn ala istiqamati al-badan. Ayaqlarını elə qoymalı ki, bədənin tam bədəni üz bədən ayaqlarının üzərində düz dursun. Nə çox ayaq aralamasın, nə də çox yaxınlaşdırmasın. Nəzər daimən ila mövdu'is sucud. Namazda səcdə yerinə baxırsan namaz boyu. Yukabbir takbiratul ihram hakaza aw hakaza. Yəni təkbir ihram təkbiri gətirdikdə ya əlləri qulaqlara qədər ya da çiyinlərə qədər qaldırırsan. Allahu akbar hiya takbiratul ihram ma'a raf'i al-yadayn. Yəni Allahu akbar deyirsən ihram təkbirində və əlləri də qaldırırsan və əllər bağlanılır. Sağ əli sol əlinin üstünə qoyulur, yəni biləyin üzərinə qoyulur. Au yaqbid hakala. Yaxud da sol qoldan tutulur. Yustahab lahu an yaqul du'a al-istiftah. Və namazda müstəhəbdir ki, namaza başlanğıc duası Subhanakana oxusun. Naam. Thumma yasta'idu basmil. Sonra Allah'a şeytandan Allah'a sığınır. Auzu billahi mineşşeytanirracim deyir. Sonra Bismillahirrahmanirrahim deyir. Yaqra'l Fatiha kamila. Sonra Fatiha'nı kamil şəkildə oxuyur. Yu'ammin yaqul amin. Sonunda amin deyir. Ve istihab lehu an yaqra ma tayassara min al-Qur'an. Bundan sonra müstəhəbdir ki, namazda da Qur'andan nə müyəssər olursa ona bir o qədər oxusun. Thumma yukabbir Allahu akbar ve yarka. Sonra Allahu akbar deyərək rukuya gedir. Na'am. Yaj'al adh-dhahr ala istiqama wahida ma'a ar-ras. Yəni bel başla eyni istiqamətdə düz olmalıdır. Naam, huna la yathnin marfaqayn. Qollarını əymir, qolları düz tutur. Yaqul wujuban marra wahida subhana rabbiyal azim. Rukuda olarkən subhana rabbiyal azim demək vacibdir. Bir dəfə demək. Yazid bima warad ala nabi sallallahu alayhi wasallam. Bundan artığını demək və yaxud başqa sünnədə gələn başqa zikirləri demək isə müstəhəbdir. Al-an bayna ar-ruku'u bayna al-i'tidal ma'a raf'i al-yadayn yaqul sami'a Allahu liman hamidah. Rukudan qalxıb ayaq üstə qalxana qədər sami'a Allahu liman hamidah deyir. Sami'a Allahu liman hamidah. İza istaqam huna yaqul rabbana wa lakal hamd. Tam qalxıb qurtardıqdan sonra isə rabbana wa lakal hamd deyir. Wa istahabba yazid bima warad. Və bundan sünnədə varid olan başqa zikirləri demək də müstəhəbdir. Allahu akbar thumma yasjud. Allahu akbar deyərək səcdəyə gedir. Yada batin ar-rijlayn ala al-ard. Ayaqların uc hissəsini üç hissəsi qibləyə baxır. Ayaqlar qibləyə durur. Ayaqları qaldırmaq, yuxarı qaldırmaq haramdır. Yəni birinin öbürsünün üzərinə qoymaq bunlar nədir? Ham haram olan şəkillərdir. Yaxud qollarını, dirsəklərini yerə qoymaq haramdır. Yaxud beləncə, yəni sıxılaraq səcdə getirmək olmaz. Deyir ki, Subhana Rabbil Ala deyir. Bundan artığını demək, yəni üç dəfə demək və yaxud başqa sünnədə varid olan duaları demək, zikirlər demək müstəhəbdir. Sonra Allah Akbar deyərək oturur. Namazda oturuş şəkillərinin hamısı göstərilən şəkildə olur. Yalnız istisna nədir? 3 və ya 4 rükətli namazlarda, 2 təşəhhüdü olan namazlarda, 2-ci təşəhhüddə tavarruq deyilən otuluş və vurması bu üçün göstərilən şəkildə olur. Barmaqların əlləri ayaqlarının üzərinə qoyur, yəni budunun üzərinə qoyur və barmaqların ucu dizin başlayan yerində bitir. Yusallim faqat bi rəsi. Assalamu aleykum və rəhmətullah. Assalamu aleykum və rəhmətullah. Namazda salam verəndə yalnız başı ilə salam verir. Yəni sağ tərəfə çevirir. Assalamu aleykum və rəhmətullah deyilir. Sonra başını sol tərəfə çevirərək. Yəni başı və yaxud əlləri salam verdiyi zaman hərəkət eləmək. Etmək olmaz. Yaxud çiyinləri ilə çevirərək salam vermək olmaz. Sonra namazı bitirdikdən sonra Rasulullah sallallahu aleyhi və səlləmlə sünnədə varid olan zikirləri söylüyür, düzünü Allah bilir.